Maşınlarımız yok, villamız yok. Utanmaz utanmaz Eda ile gelmişik El Abbas müəllimi karşılamağa. Neyle ne yapacak? Hara aparacak? Atamı köyünün arabasına? Sen öylesin elə bir gözləydi, bankrot oldu. Səbr elə də, buna da bir əncam eləmişəm. Gedərik dayım oğlu Arif dilə. Arif kimdir lan? Oğlan tanıyır, sən tanımırsan Quliyevi deyilə. Quliyev? Məni görəndə dəli kimi olur. Niyə? Uşaq vaxtı ona bir padnoşka vermişim, bilmemişim. Yıkılıb yerə. Elə o gündən bugünə kimi elə yıxıla-yıxıla qalıb. Atası da məni hər dəfə görəndə deyir ki, bundan adam olmayacaq. Bunun yeri ya türmədir, ya da ki dəlixana. Kişi elə düz deyir də, dəli kimi bir şeyə. Sir sifətinə bax. Ay yaxşı, meymunçuluq eləmə. Valla. Deməli belə, o indi burada deyil Arif. Kim? Dayım oğlu da. Gedib dələsi ilə Antalya, açarların maşınının, villasının, qarajının hamısını mənə tapşırıb gedib. Elə ki, hər şey yaxşı olur. Vay, sonra lə, o da adam tapdı da tapşırmağa. Nə olubdur mənə adam tapdı, vay adına. Hələ ev eşiğinə baxdımaq görə ayda mənə 50 dolar da cib xərci verir. Vay, sonra lə, ölüb getdi, belə bir dayımız oğlu olmadı da. Vala, yaxşı, görürsən bunu, vala Məhməd Əli də kasoy. Bunu da gətirmişəm, yalan püstan bizdə olsun elə can güdər. Nə deyirsən? Sən kim anladır? Nə anlatma? El Abbas müəllim səndən ötürü uşaq uşaq. Naskvoz adamı çerez şub oxuyur. Deməz ki, şkuran, sən kimə paska gəlirsən? Valla, valla, nə paska, əşid ha? Deyirəm ki, bir-iki gün belə müzdupura kimi yola verərik, sonra da həqiqəti danışarıq. İstəmirəm, iki gündən elə məyus olsun da, tempol etsən, xətrivi məndən çox istəyirəm. Əli, düzün, düz deyirsən. Bura bax, sən bu can güdən məsələsini göp eləmirsən ki. Valla, yox, bu ölçün düz deyirəm. Valla, billa, bax, bunu gətirmişəm, 4 dənə də Mercedes taksi. Dedim, o üstlərindəki o nədir, onları çıxardın atın. Bax, mənim tip maşınım hara getdi, siz də onu dalacaq. Gürulduya, gürulduya gedin. Görürsən oldu, kolonna, kırlionna. Deyəsən, sənin başın yaxşı işləyir. Yaxşı bir şirkət aça bilsə, səni özümə mavin götürəcəm. Əbülü, baş olsaydı bugünə qalmazdı, valla. Fikir eləmə, su gələn arxa bir də gələr.
değişse devran yine değişmerem. Gizlenmenin sebebi o kasıpçıların uzbatından. Hay, deme Taha. Abi istedin indi yeniden görüşersen. Elbette istiyerdim. Ha. Ama o el çatmaz bir melekti. Deyirəm abi. Elbette istiyerdim. Bura bak. Sen git. O görün ben neyim yiyem lan. Gelin görün teyare hala git. Ana! Ha. O teyare değil. Hadi. Git görün. Niye dedin mənə o kızla tanış eləsin? Ölürəm onun dərdindən, valla. Ay yetim, görmürsən ki mən özüm öz halimdəyəm. Dostayı sən, bir de vuruşat elə də ha. Yaxşı, gəl görürüm, gəl görürüm. Niye sən kıza gezi düşüb, hə? Həli. Hə? Yox, elə. Yox? Da. Takda kız nə komisyon? Sevinç hanımdır. Əbdül Qasım. Sevinç hanım. Anadan olanla bugüne kadar sen üzülüyle sizin yolunuzu gözleyen bərbəxt əmin ağam. Gel beni hoşbəxt edin. Sevindir beni Sevinç hanım. Gör necə də yaltaqları. Ha, nə yaltaqlamaq ha? Bu məhəbbətdir. Bu eşitdir, görsən yüzün təqəmdən çıxır. Onu yalnız Sevinç hanım görə bilər. Ne? Yalan deme. Ben hiç ne görmürüm. Biz hiç ne görmürük. Hazreti filan kert canı köpelemirem, yalan demirem. Filan kes kimdir? Yalan onun yanında değilim. Ha? Ha?
Ha? Özün er uşaq mısan? Ola yaxşı, mənim canım ha. Nə olar ki? Ay, istəyirəm sizə bir qonaqlıq verim. Qonaqlıq? Allahın olsun da təyyarələr gedir. Pulun var qonaqlıq verirsən. Pulun var. Təyyarə gecikir, soruşmaq ayıb olmasın. Harasa gecikirsən? Yoo, yoo. Əl-Abbas müəllimi qarşılamağa gəlmişik. Sən onu yaxşı tanıyırsan. Tanıyıram, tanıyıram. Sizin köyünə dostunuzdur. Siz xeyir ola aeroportda. Xalam yoldaşıyla Yalta'ya gedirdi, biz de geldik onları yola salmaya. Ne yaşı? Deyirəm ben kendi de söhbətimizi restoranda davam edin. Gidin bana, gidin bana. Anladık onu. Bağışın. Hansı pulla gedirsən restorana? Ola, ben de bir pul. Bu bütün kızlar için böyle canpaşanlık edeyim, yoksa təkcə... Yo, yo, ben birinci defa bunu böyle çaşbaş görürüm. Bu yalnız sizin için. Sizin için, sen için bir tane. Vay, sen Allah biraz yavaş. Senin için bir dönüm, senin için. Buna bak, nahak yere dili bir şirin eleme. Başa düştün. Hanım, axı dilimiz şirin eləməsən beləsin, bu ayqalara. Düz deyil, bu hələ bəbədir. Özü böyük olmağına baxma, ağlı bəbə alın. Hə, düz deyil, olaq mən bəbəydim, mən işləri görürüm bu. Bəbə? Bəbə. Hə? Hə? Qad. 4 nimçə düş bəyə. Hə, bəs anam. Bir dənə də süt sos qalım. Bir dənə də. Dört şiş kebap. Oldu. Dört tane mini ralli. Dört tane naturalli. Dört tane çoban salatı. Dört tane göbeğe salatı. Kara ikra, kırmızı ikra, kara çöreği, af çöreği, lavaş. Salatı sonra diyelim. Az yapalım. Demel kara ikra, kırmızı ikra. Bir geldi, meyve yatağı çıkmasın. Hamısı olacak hamısı. Bravo. Sen belirle ha. Sen gör, orada nisiye defteri varsa yaz bir iki gün teşkil edelim. Aeroportta nisiye defteri olmur, kardeş. Kardeş, kardeş, kardeş. Gör ne diyeyim? Belir et sen. Sen git, fırran gel. Bir tane soska getir sütle. Deyin ki, pobre gelme, hasen. Hadi bir şey fikirleş lan. Aman fırıldak sen. Ha, geldi. Ha, kızlar ne deyirler? Gel top getir. Sen beni ele salmırsan ki. Yoo, ne zaman çıkıyor? Öyle şey olmaz. Bak sen. Buyurun hanım. Yemekler olmuyor. Niye? Çünkü Pover rehmete gidi. Rehmete gidi? Neyle? Allah rehmet eylesin. Başımızdaki görüm hiç sağ olmasın. Amin. Hiç görüm aklıncı kendiniz olmasın. Çok sağ ol. Hadi amin. Adamı da yakın. Aklıncı yok. Aklıncı adam görüyorum. Çok sağ ol. O da belki pervaneni ilk defa gördü. Ne ona neceydi? O söz neceydi? Hayatımın süper antenası. O oğlum, süper antenası. Hanım kız. Ya o benim hayatımın süper antenası. Oğlum da. Oğlum da. Gel o çele. O çele. Sadis. Görsen bana değil sadis. Sadis değil sadis de. Ay sağ ol. Ay keşke. Ya yesin. Ay aman. Ay ben ne gördüm. Ay ben ne gördüm. Valla ben ne küstüm. Ya yesin. Ay yok ha bu dehşet. Dehşetti benim balım dehşetti. Eğer beni sevirsen sen. Yok yok, sevirim ama öldürürüm. Yok, yoksa süper antinan olmaz ama. Abone ol. Hayatım olmaz ama, yesin. Yesin. Abo. Alak. Bizim Fethi'nin. Demedi ki, ölürüm onu öldürüyor. Herkes senin oluyor. Götür soskarı, öyle tesebbür eyle ki, enziz pivesi çeker. Ne? Ne zararlısı? Abuyla denizde az kalmıştı ki bu boyda zırhlı bedenli bakın özünü öldürem. Sen sevgi de nişastı soskanı yiyebilmişsin. Hiç bir de sevgi ola. Buydu yaş yaş ölme ölme ki sonu da maksudu da koydu. Buna görmeden. Buydu ne keşfetti. Yiyel. Ben yiyelim. Yaş ne görüyorum. Ay sabun. Tuzu çok da ediyorsan biraz. Kim bilir ben kere benim bahtım budur. He de. Belki
Əbinin bin övrəsidir. Əbi! Yaxşı verdin. Ya, ya, ə qoymadım. Mən nə verim? Verim ki, ver. Ay, nə? Hə, adam sözə baxar. Fatih, adam söz qoy. Bəbə, sözə qulaq asan, ver. Adam, adam. Yok, hayatımın süper krosu. Biz yalan olduk, bulasa doğru. Oy, ne güzel. Gizlənməyinin səbəbi yalnız kasıbçılıqdır. Düzü, biznes dilində buna banknot deyilir. Məliyyət dəyişik bu da üçünür. O vaxt biz bir-birimizi sevərkən heç nəyimiz yox idi, təkcə arzulardan başqa. Arzular qoyuna atılmaq, xəyallara çatmaq üçün zamanın tez keçməsini arzulurduq. Bəlkə elə deyil, hə? Elədir, elədir ürəyim. Bilirsən, bəzən mənə elə gəlir ki, sən ümitsizliklə barışırsan. Söz ver ki, həyatda mübariz olacaqsan. Arzulara çatmaq üçün gecə gündüz çalışacaqsan. Söz ver. Söz verirəm. Bir də söz ver ki, yalnız məni sevəcəksən. Məndən başqa heç vaxt heç kimi düşünməyəcəksən. Söz ver. Söz verirəm. Söz verirəm ki, yalnız səni sevəcəyəm. Yalnız səni. Pərvanə. Şamın dövrəsinə sübhə qədər mən tək atıldığını odlara yan sən bu gecə. Desən şair, alışma yerin cənnətdir sənin. Desə canan alışıb yan, yanaram mən bu gecə. Necə? Yaxıydı. Hədi gəlin, sizin qarşısında və bu əyləşənlərin qarşısında etiraf edirəm ki, mən... Can! Can! Bu gözəlim, bu xanımım, bu mələyim, bu numaralım, bu... Nə? Sən burada nə işin? Bu zənəni mən bəyəndim, sevdim. Bizə xoşbəxt olun deyin. Ekin bilirəm.
Geç geldi, güç geldi bura deyimler. Birazdan toy da ilan edilecekler. Var anda bile sevgiye. Bizim sevgimize ne olur ki? Bir de yoka çıksan der peşte. Söz veririm ki bir de yoka çıkmaram. Söz veririm. Bravo. Değilim belki El Abbas müellimi bir yerde karşılayacak. Onsuz da biz de şehre gidelim. Sizi yola salarım. Olar, olar. Düz değil. Düz değil lan Emrah'a. Aha, tamamıyla haklısın. Ha böyle yüreği açık adamdı ki, bal özüm öyle. Kime rast gelirse, şirini açıp değil ama sonra özü aldı. Gözümü nezirde tutursan. Yo yo, başka şimdi. Onda sen itibarlı ol. Başkalarının oturup durmana koymamış. Esin dostum. Elbette, haksızda da bal yoktur. Baş üstte kadın. İzin Zeynep, bir söz soruşum. Sen El Abbas'ı tanıyırsan? He. He? He. Atam da. Ne? Ne diyorsun atamda? Öbürü. Bak ne diyor? Düz değil, değil atamdı. Ben ne diyeyim ulan? Kork, zarafat yiyirem. Böyle zarafat olan istiydim aradan çıkan mı? Vay. Sen bilsen ki onun atası kimdi? Hakikaten yıkılıp ölersen hiç aradan çıkan ben sana zararlıdır. Geç abi. Ben zapçak tutacağım. Abi şeyin oğlan. Doğrudan siz sen kimsin? Ben. Sen siz. Allah'ın belası. Ne danışıyorsun? Niye Allah'ın belası? Güzeyiz he. Abi. Vay. Hayır. Zarafat eylemişsin ki. Aferin. Selamünaleyküm. Selam. Hoş geldiniz. El Abbas benim. Bu Pervane Hanım, öyle değil. Ben. Bu da Sevinç Hanım, değil mi? Ben, adı Sevinç. Hoş gördük kızlar. Hoş gördük. Hoş gününüz olsun. Değil abi. İndiki gelip siz gidelim maşınlara eleşeyim. Gidelim. Gel, gel. Abi gel. Pardon. O ne maşınlardı? Ha? Ne maşınlardı? Nasıl? O sizi... Abilir. Ne maşınlardı? O sizin tehlikesizliğinizi korumak için olan maşınlar ve adamlar... Nasıl elbette? Lazımdı kardeş. Lazımdı. Ne olur minnettarım. Benim Bakı'ya gelmeyimi hiç kes bilmir. Hatta öz adamlarım da. Məqsədim onların burada gördükləri işləri özləri bilmədən yoxlamaqdır. Bəli. Bu işdə sənin mənə köməyin lazımdır. Elə sənin də. Bəli, bəli. Çünki onların gördüyü işlər məni qan eləmir. Bəli. Son vaxtlar qayda qanuna riayət eləmirlər. Hətta mənə çatan məlumatlara görə hərdən cızıqlarından da çıxırlar. Artıq qayda qanun vaxtıdır. Çünki sonra gec ola bilər. Şirkətin nüfuzu aşağı düşə bilər. Başa düşürsən? Bəli. Sen nedir? Evet. Bəli, bəli. 100% bizə arxayın ola bilərsiniz. El Abbas bəli. Şahsan. Çox qalacaqsınız. 3 günlüyə gəlmişəm. 3 gündən sonra Londonda görüşlərim var. Sənin işlərin necə, Dəbrqası? Pis deyil. Çox sağ olun, yaxşı. Vətənin torpağı kimi havası da gözəldir. Belə vətəni sevməyənlər nankorlar. Bəli, mənə deyə bilərsiniz ki,
sen özün niye vatandan uzakta yaşayırsan? Cevap verebilirim. Karış'ta yaşamakta maksadım Azerbaycanımızı harici ülkelerde tanıtmak. Gece gündüz maksadım, düşüncem vatanımızda baş veren hadiseleri, torpaqlarımızın ermeni işgalçıları tarafından zeptini, kaçkınların, köçkünlerin başına getirdikleri musibetleri söz, kitap, kaset, internet vasıtasıyla dünyaya yaymaqdır. Ve hemçinin ülkemizde giden inkişaf proseslerini təbliğ eləməkdir. Bir sözle, hamımızın amalımız bu olmalıdır. Vətənimizin varlı, güclü, müstəqil olmasına çalışmalıyıq. En esası ise azadlığını korumalıyıq. Deyəsən baş ağrısı verdin, ha? Yok. Əksinə. Xoşdur. Biz sevinirik ki, vətənimizin sizin kimi oğulları var. Çok sağ olun. Buyurun. Eyleşin. Çok şükür Allah'ım. Bir günde mənə dostumu da, sevgilimi de qaytardın. İlahi, onların canını sağ elə. Əmnağa, sən mənim başımı uca elə. Sənin başın həmişə ucada olacaq, abili. Darıxma, her şey yaxşı olur. İşleri gelip seni görmek istiyorum. Bana bir balaca gelişti. Ben bu saat geldim. Baş. Ne değil? Ben gidip pervane gidip yola salım. Ha. Hem de yadını gelir o satmak istediğim ev para. Ona müşteri gel. Ha. O almak istiyor. Gidip pulu getirin. Yakışı bir şirket açar. İşittin? Bravo. Çalış. Abbas benim burada darıkmasın. İşittin? Narah koyma. Koymaram. Ama gidip yazı alsan yakışı olur. Şükür. İndi gelin. Abbas benim. Ben kızları yola salıp darıkmasın. Yeri. Tez kaydıram. Git. Bravo. Özün her şeye nezaret eleştiğin. Gittim he. Lan rahat olma. Darıkma. Her şey yakışı olur. Gede iş. Yer koşlarına gelir. Bu kabristanlıkta iki sok torpaq vardı. İkimiz için saklamıştık. Öğlenden sonra bastırmalar. Onu da danışmış ha. Kabristanlık? Ne kabristanlık? O ikimiz için saklamıştık. Öğlenden sonra bizi bastırsınlar. Onu da danışmışam. Qabaqcadan da pulunu veribdi. Arxan ola bilərsən. Sən bizə hədir. Qalan şeylər nə? Dəyən görüm. Mən bunları hamısını başa düşdüm. Qəbirsanlıqda mənim iki sot torpaq qayəm yoxdur. Qədər. Yox idi. İndi var. Sən bizə hədir. Mənim də xeyrə var. Danışmısan? Arxan ola bilərsən. Yaxşı eləmişsən. Burada gelib həll eləyə bilərsən. Salam qardaş. Salam, salam. Hamını salamlayıram. Hamını bağırıma basıram. Salam, necəsən? Rabah, yox, gedirəm, balıq. Ha, evə görə heç narahat olma. Baxmışım, belə ləzzət edib. Ve zövbə söz yoxdur. O, qazetdəki olmayan o qəbirsanlıqdan sorular da var. Demə, karzan var, ne qışqırırsan? Ha, qazmışdınız, amma aldım. Hoşuma gəldi, götürdüm. Qiyməti danışmışım. Rabah. Deyirəm, zəzəmə gedim aldı satıya. Deyəndir, danışmışsın. Hoşuma gəldi. Ha, bu benim kardeşimdir. Gelin alkı satkıya. Allah xeyir versin. Ha, kardeşin $2000 bel alıp benden. Kardeşin bu da. Laf yaxşı, ha. Laf yaxşı. Hadi gelin. Deyirəm, onda icazə versəydin arvad uşağı, beş müşoğu, hər şey gətirib bunu tökərdim ora. Buyur elə köçər diyor. Allah qətirlə kimi istəyirsən gətir, bircə buradan ki, yer qalar. Ay, sağ ol, çox sağ ol, çox sağ ol, çox sağ ol. Sağ ol, sağ ol. Bana eşit arxan ola bilərsin, özüm hər şeyi yoluna qoyacaq. Bana danışdır, buyur gətirəm. Hadi geri gətirə, ha? Abi, bunlar idi. Sen git ama tez git. Emre ağa. Bəli. Senden bir söz soruşum ama kişi kimi düzüldü. Kişi kimi? Bəli. Ne deyim buyurun soruşun. Can başla her bir suala cevap vermeye hazırım. Əbülqasıman ol. Əbülqasıman? Heç ne. Allah şükür her şey yaxşıdır. Kişi kimi? Kişi kimi? Yok desem kişi kimi yakşıdır, vallahi billahi. Eyleş. Eyleş, eyleş.
Ben de malumatlar var, sadece dəqiqləşdirmək istəyirəm. Eğer malumat varsa, onda doğru deyirlər. Məsələ belə olubdur ki, Ağopay ilə Əbül Qasımın aldığı o şirkət təxminən 50-50-yə istədi. Amma sonra Ağopa Əbül Qasıma o söz attı. Nə pulunu qaytardı, nə də şirkətdə əl qolaşmağa imkan yarattı. Aynen. Əbül Qasım da indi bu çörək adamıdır, dedi, dayan gözlüyüm. Bəlkə ağırlandı, amma əksin o. Ağopa günü gündən harınlamağa başladı. Bizi görəndə qoyub qaçıb izlənirdi. Üzbəyüz gələndə də salam verməyib, yan keçirdi. Vallahi məsələ belə olur. Sənin işlərini deyir. Vallahi mənim, məsələ mənim öz səhvimdir. Burada heç kəsin günahı yoxdur. Bilirəm. Yaxşı da görüm o uşaqların əlindən bir iş gəlir. Hə, əlbəttə. Elə kebab pişirirlər ki, yeməkdən doymaq olmur. Badına kebab, qırma kebab, tava kebab, toyaq kebabı, kartof kebabı, badıncan kebabı, nə bilim o bizim kebablardan, uzun kebablardan, yumurlu kebablardan. Balıq, hə, bir də yadımdan çıxdı. Balıq kebabı. Kvadrat kebab pişirmirlər. Sən nə dersin? Nə? Nə dersin? Uzun kebab, yumurlu kebab. Mən buraya kebab yemeye gelmişim. Başka iş, ellerinden başka iş gelir. Ha, elbette. Ne deseniz can başlıyor. O kimdi? Kimdi o? O sizi korumak için. Çağır gelsin. Yakın gel. Gel şimdi. Getirdim sana. Gel, bağlamışım ağaca. Git getir buraya. Baş üstüne. Tez al. Allah'ın belası. Bağışlayın, istəyirəm. Allah'ın belası kimdir? Mən tanıyıram. Yok, tanımırsan. Onu hiç ben özüm de tanımıram. Möcüzədir. Görünür, yok olur. Elbette siz bilen məsləhətin, ne deyin? Ama Əbül Qasım'a işlədim hala. Başla, başla. Hah, düzeldi. Her şey əla. Elə əla basla, mənim de onu deyir de. Ne deyim ulan? Ne bilim, deyir mi? Deyir mi? Əla bas mənim. Ədalət rəmzi. Bəli, bəli. O nə qərar qəbul edəsə, o düz olur. Tamamilə. Gəlin, bəli. Malıma, xeyruma. Ardası gələk ilə bizim bir cavab verəsin. Ağır, sən kimsin, lan kimsin sən? Allahın bəlası. Nə? Bildin gör kimi. Məni hara parırsan? Hoppala, nə parıram? Gör, görüm. Valla, mən əskətə hiç deyiləməmişəm. Həkin iləməsən. Səni axtarmazlar, baş burada, diz üstünə. Yox, yaşadın. Yəsən bugün xoşbəxtlik üst üstə gəlirəm. Sən xoşbəxt olmağa layiq insansan. Bugün sənə qarşı olunan haqsızlıq öz cəzasını tapacaq. Hər şey öz yerini alacaq. Bugündən sonra heç kim, heç vaxt sənin xoşbəxtliyinə zərrə qədər də xəta yetirə bilməyəcək. Bunu mən sənə söz verirəm. Narahat olmağına dəyməz, nə olur ki? Narahat olmaya bilərsən. Nə olur? Nə bilim, narahat olmaq dedilər, hər şey yaxşı olur. Kim deyə? Huuu! Bir dəqiqə. Ay, dəvə düşün ki, bilən başın gizləsin, çıxarın! Bir gələt eləmişəm, bir səhv eləmişəm, kötü günahımda. Valla, bir də təkrar eləmərəm. 24 saat ərzində sənin adına olan şirkət keçir Əbül Qasımın adına. Rəqabətçiliyinə. Əbül Qasıma çatacaq pullar qısa müddət ərzində sahibinə yetişir. O da var üstə. Bir də bu sahə üzrə şirkət açıb fəaliyyət göstərməyi sənə qadağan edirəm. O da var üstə. Bir gələt eləmişəm. Keçir günahımdan. Dəvə quşu. Bəli. Sənə dəri qoşsa onun üstə. Tez. Nə sənə? Şey. Bunun hansı qulağını kəsir? Kəsinti işinə sonra baxarsan. Gəl, mənə lazım deyil. Dəvə quşu. Bəli. İmza. Baş üstə. Gəl. O da baş üstə. Aşağıda. O da baş üstə. Əbül Qasım. Bəli. Mübarək. Buyurun. Çox sağ ol. Çox sağ ol, Əbül Qasım mənim. Şef, bunu lazım deyil. Yav, yav, yav. Haradan götürmüsən, apar qoy yerim. Şükür Allah. Görmə, tek. Şükür Allah. Görmə, hara gelsin, Can. Can yok, dur. Sənə bir, sən necə yaraşır? Babi ilə yaraşır. Necə məsləhətdir? O bilə. Can. Bəs deyirdin. Şükür Allah, Can. Bəs deyirdin, gələt eləməmişəm. Eləmişəm, nətə eləməmişəm. Gəl, mən başa keçim. Niyə vurursa, vurma da başarsa. Ay, sən başa. Hükmürsə sən. Əbül Qasım. Bəli.
Ama bu tapşırdıklarımın hamısını nəzərdə saxla. Baş üstə. Deməli, möhür alırsan, açarları alırsan, şirkətin işlərində yeniləşmə mexanizmini hazırlayıb tətbiq edirsən. Baş üstə. Sabahdan fəaliyyətə başla. Baş üstə. Bir də onun sənə verəcəyi pullarla özünə maşın alarsan, ev alarsan, yaxşı mı? Baş üstə. Aydındır, aydındır. İndiki aydındır, onda qulaq asın. Deməli, öz vətənində ticaret obyektləri, restoranlar açmış varlı harlı bir şəxs bir gün Novruz bayramında dostları ilə süfrə arxasında yiyib içəndə bir də görür ki, əsəylə kimsə onun çiyinlə vurdu. Deyirsən kimsə? Əbdülqasım. Sən yox. O soruşur onlar. O da deyir ki, Əzrailəm. Gəlmişəm canlar. Bu adam baxır süfrədəki nemətlərə, ayrılmaq istəmir, istəyir Əzrailə bir fənd gəlsin. Başlayır yalvarmağa ki, Əzrail qardaş, mən sizdən xahiş edirəm, mənim canımı bu il almayın. Nə olar, gələn il bu vaxt mən özüm gəlim sənin huzuruna, o zaman alarsın. Əzrail də fikirləşir, nə fərq var, ya bu il aldım, ya gələn. Çıxıb gedir, il dolanır, bu bir il ərzində həmin bu adam, vətəndə olan bütün obyektləri satır, qaçır xaricə. Və xaricdə də yenə özünə gözəl ticarət obyektləri, dükanlar, restoranlar açır. Yenə Novruz bayramında xarici ölkədə oturub süfrə arxasında çörək yiyəndə görür əsəylə kimsə onun çiyinində toxunur. Çevrilir, deyir, sən kimsən? Əmin ağa. Deyir, Əzrail ağa. Tanımadın, gəlmişəm canı almağa. Bunu eşidən kimi, bu yazının tikəsi boğazında qalır. Deyir, nə danışırsan, Əzrail qardaş? Məyər xarici ölkələrdə də ölüm işinə sən baxırsan? Belə ki, dediyim odur ki, həmişə çalışın. Həyatda Əzrailin özünə belə atmaq istəyən adamlardan gen gəlsin. Belələrinə özünüzə yaxın buraxın. Dostluq eləməyin. Elə dost seçin ki, olub baxanda feyziyab olasınız. Yoxsa yarama sərəkətlərindən dilxor olmayasınız. Görün şair nə deyib? Yaxşı insan dostunu qəmdən azad etsin gərək. Dostluğa sadiq qalıb həm də ki şad etsin gərək. Əsməsin o yel təki hər bir yana dövr etməsin. Kəstiyi düz sürəyi hər zaman yad etsin gərək. Uymasın var dövlətə, dosta xəyanət etməsin. Sevinsin sevincinə, kədərini bölsün gərək. Ramiz istər ki, onun dostları da olsun təmiz. Həyatda dövranını çi kimi sürsün gərək. İçirəm hamımızın sağlığına. Bir-birimizə arx olaq, ayaq olaq. Bir-birimizi əzabda tək bıraxmayaq. Bir-birimizə kömək edəyək. Bir-birimizə xəyanət eləməyək. Xəyanətə lənət. Thank you.
başmadan görüp başına taş düşsün. Bir tane kalıp buna bak. Bu zibiller zibillerini yıkmaktan baba buraya yığılmışım. Yaş, sen öldürdünleri rahatsız edin. Ben gelirim, bazen işim var. Sen kulak as. Demeli şöyle niye? Karadeniz'de neşe günler kalan içecekse 20 saat. Hamsını yap, takvimin, evi temizle, kapıları dağla, peçeye çıkma. Burayı al, iç, u sözünsün. Bildiğin, peçeye de çıkma. Soruşma kaybolmasın, yine hara gelirsen ha? Ben seçicilerle görüşe gelirim. Seçicilerle bacım. Görüşüm var, yeni planlarım var. Yeni planlar hakkında onlardan danışmalıyım, görüşmeliyim. Ben onların problemlerini hallelemeliyim. Bu neydi? Bu neydi? Burada palta çırpma vaktidir. Haydi özüm bilerek. İsteyerek palta çırparım, isteyerek paltanı sererim. Sen ne işin kalktı? Bu tozu yığıştır buradan beni hesabla. Çık gidiyor yana. Kızım sen görmedin bu bloktan kim çıktı? Ben hardan görürüm, ben orada değilim aşağı. O hayır iş olmadı. Sen görmedin nasıl köpeğoğlu bu bloktan çıktı mı ne yaptı? He? Haydi ben de gördüm. Görmemiş he? Görmüşem. Kim? Tamaşaçılar da gördü ki. Burada senden başka ayrı köpeğoğlu yok. Senden de söz soruşmalı. Allah sana ağıl versin. Mene? Ben. Haydi sağa da versin, bana da versin. Daha sana sözüm yok. Haydi sana sözüm yok. Gidi ver, gidi. Yakışıyor. Gel, gel. Bu işle basma bak. Hele bir filmdeydi. Aklımda. Beni git. Git al kafamdan. Gel, kanat gir. Salam ağız, ne tersen, ne var ne yok? Ben Eyla. Ha. Deyin yine atamın ayağı sürüştü, yıkıldı yere. Bıyırar olsun, azat onun ayağı sürüşkendir, deyin ye, hazır ayağı sürüşü. Deftat nişanı üstünde yere düştü, ye, kıyamet kopur. Az besti sen Allah, besti. Deftat nişanı, az o hazdan deftat oldu az. Az hansı köpeği oğlunu deftat seçti az. Yalandan yakasına bir nişanı olup düşüm ortalığa ki deftat al. Seçicilerle görüşe gelirim. Az değilim, sen de utanmaz. Atam... Bu ne şu? Bismillah. Seni yalmazsan kız. Az değil, ben kattıma vurmuşam bu kere günü. Geldin onu avratla atıp gelip derdim. Evet, neyini sen? Belki gözümüz çıkardı. Korkma, ver cevabını. Bir gözle sen ki tutarıyam. Haydi o yandaki zırramı yedilen ki, onun töktüğü zibiller yığıştırmaktan sana gelmiş. Buy. He. Sen ne yanarsan kız? Özün yanarsan, ben ne yanmam? Az yavaş al, yavaş. Maşallah. Kısa göz değersen. Gel buraya. Deyirəm ona sataşma, əsəbi də o əsəbi. Az deyirəm öz aramızdır. Xattım adam bir dənə deyir. O da düşüb sizin məhliyə. Nə deyirsən, əladır hə? Xaşvə gəlir. Əntiqədir. Onda gəl götür, apar məhliyəmizə. Bizim də canımız qalır. Az bəsdir. Sənə də söz deyiləsi də öyrək. Aton kimi coşanda saxlamaq olmur. Azda gedək. Salonda yer saxlamışam. Gedək özünüzə maya qoyaq. Nə deyirsən, gedək. Amma bir yerdən çıxmayıb. Aton çox şeydir. Gəl, oradan da restorana gedəcəyik. Gedək, gəl. Az? Ne var az? Az, haydi sen figuruyayım az. Az, ne geçer figuran var az? Yanmıyorsan yavaş ye, meğer figuran boğazda kalır. Az, hele bir de göm, adres iletirim sen. Haydi bu gözüne, yaşına, Allah Allah, dudaklara. Kiprikler bir durur. Haydi sen kiprini yiyeyim. Ne deysen yiyeyim. Deyirəm, həyatımızdaki gizazıydı. Biri daha indi bu deyim, mənim böyürümdə durur. Az, salona gedirik. Geçsən, səni də aparaq. Haydi, gedik sana biraz o, bu maya qoyaq. Nə etsən, geçsən, getmirsən. Az, sən başda hava gəl etdi. Ha, niyə? Az, sən bir hamağa bax, oyna dur. Geyiş götür. Maşallah. Az, mən haydi kukla kimiyəm. Mənim salonda nə etdim, azıqdır. Az, mən gözəlliyim, nəyim küçüyə bayra da çıxa bilmirəm. Az, yavaş. Az, kişilər, oğlanlar hal-mal olurlar. Hələ bura bax. Hansı? Birinci sırada oturub, ey. Az, haydi, gözü uyum,
maestro mu deysen? Az haydi yok he, orada biri var he. Aksaçlı adam. He he. He bayağı da mağa bakı göz vurur böyle. Kattı bak, sonra kattı bak. Haa. Böyle de bakanda. Ha. Siz gedin salonuna malona ki, koturunuzu adınızı kaçtırasın. Ben salonluk işim yok. Ha indi gitmişsin? Yok gitmirəm. Gitmişsin? Yok gitmirəm. Biz salamat qal, biz gedirik. Yaxşı yol. Gel, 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 gel. Yolun qırağından dırmadın. Az. Oradan da restorana gedəcəyik. Ha indi gitmişsin? Gitmişsin ki, onda biz sən başı oyayım. Biz salamat qal, biz gedirik. Ne başımı yiyir? Az, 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 az. He. Oradan hara gidersin? Az restorana gidecek, gitsin gidin. Köyümden bildim gitmek geçti. He. Onda hele ben de siz yol yoldaşı olum. Gel gidelim. Demeli ben evvel gidirem. Salona sana maya koydum. Oradan da restoranda. Manikür, pedikür. He, kez o uyuyun. Hiç kalak. Hiç kalak. Hiç restoranda olmam. Maşallah, maşallah. Gel, gel, gel. Ondan sonra spesialdirsa şahsi vaxtıyla girir içeri ki bəs təyyarə xarab olur. Ha, çaxlaşma düşür. Kartusevda təyyarədə də paraşüt olur. Ha, biri özünü pəncərədən yerə atır. Biri elə yerindəcə keçinir. Ha, təyyarənin də qayıya çırpılmasına safsim safsim nimnoşka qalır. Ujas, ujas. Bizim bu Azərbaycanlı biznesmen kalkır ayağa başlayır Allah'a yalvarmağa, deyir, sənə qurban olur. Eğer bu qəzadan sağ salamat qurtara bilsə, onda bütün var dövlətini kasıb kusuba paylayacaq. Hə, gözünü yumub, təyyarədən özünü turlayır yerə. Yanma o. Gəlir düşür, o tayasının üstünə. Oradan da yumalanır düşür, tozu torpağın içinə. Hə, gözünü açır görür ki, ölmür. Ölmür? Hə, tozun torpağını silir. Başını kaldırır deyir ha. Adam göydü olanda yaman pis pis şeyler fikirləşir. Böyle böyle yaman sana. Bu kaks kaza. Ağlanmalı. Ya gelin. Deyirəm gel. İçək bu sağlığı sözündə düz, əməlində düz insanların sağlığına. Ne? Necədir? Allah. Allah. Onda vur gelsin. Ha, vur. Abi. Ha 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 ha
böyük var. Hadi gel gözüm uyuyun, gel gözüme bir şey yedi yer saklandırmış abi. Gel canım uyuyun. Hoş geldiniz. Pervane sen. Geçtim. Buyurun. Evvelceden davet edilmeyi lazımydı. Sağ olun bizim de. Hadi bunlar bizimdi. Olsun da biz ahırıncı gün bir yiyip içelim. Daha tövbe demeyeceğim bu arada. Ha, yazınız bile olsun. Ha. Ecep sevindi. Ha. Ha. Bizimdi. Buyur kardeş. Gel ona bir el. Bir de Azerbaycan dilinde bana noksun özde jibol. Pul ver sonra okuyayım. Kardeşleri Azerbaycanca bir mahnı okusun. Я не знаю на азербайджанском языке песню. Ha ne oldu? Kardeş, bir Azerbaycan çok da bilmiyor. He. Onu bırak çağır. Gör kardeş ne diyor. Я вас слушаю. Ha. Слушать не надо. Ты понял? Понял. А вот азербайджанском языке песни надо петь. Понял? Не могу. И он ее волнует. Как не можешь, а? А сен азербайджанный дейте. Азербайджан дилинде билирсе. Ха, билирсе. Песни не шоком сен, а? Ama gerek ki sponsorum yok da. Adamım yok da adamım. Ama sen arbatacaksan bir hepsi sponsor olsun. Ben öyle sponsor teyze arbatlarım olur. Bırak bana gel öte. Sponsor olsa okuyabilirsin mi? Niye okumuram? İstersen sanatçılara mukavvat okuyamam. Bir sene geçen sesim var. Burası kabağa çekerim yoktu. Neyiniyim? Ha, ha yakın ya görün. Ha götür. İçine bir sen sağlığı var. Götür. O gün olsun ki Azerbaycan dilinden mahnı okuyasın özde jibol. Başlayın, ben içen değilim. Oy, hala bunu yapalım. Hemen dönüm, sana bir klip çekin. Yer yer bana, bravo. Spasiba, spasiba. Sen intelligent adamsın. Değilim bravo, şairden, bestekardan dostun tanışın olmamış olmaz. Abi ne demişsin sen? Şair de var, bestekar da var, rehkes de var, hele müzenli de var. Oldu bana da vermeyle. Daha bir tane sıvamış gibi ya. Onsuz da ahırıncı gün de yiyeyim içeyim. Tövbe değil. Gördüm işte. Tamam ben de gördüm işte. Akşamınız değil, bağışlayın özür isteyelim. Melih, bir kayışımız var sizden. Mümkünse... Çevirme bak. Ha ne olur, ne olur. Ha ne olur. Bu dakika. Ha diyelim ki ha yetim. Sen bəxtin getirdin. Özün yetim günü kalasın. Hele, hele benim bəxtim getirmeyeyim. Vapsiyeti, можно, скажи parasına. Ha, скажи parasına. Bilirsiniz, bilirsiniz, когда был я маленьким, мир показал себе мне очень большим. Да. А когда я подрос, мир показал себе мне очень маленьким. Молодец! Нарад олма! Мен себе бидене гёдо клип чекинеджем. О, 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 Şahin bestekarın yanında böyle şıkkalar edip bizi bir an verene girer. Ya. Ha gidi. Neyden bana bak. Sen içmeyende böyle görkemli adam okuyorsun. Hani. Ya. Ya böyle. Oğlum bunu tanış çıktı ki. Dayna sponsor olur. Ha bilirsen. Bu senekiler öyle adamlardılar ki birbirine tanış olsa da hiç ne bağışlamadılar. Vallahi. Hayır o kadar bana vermedim. Ne ses küydü orada benim ya? Ne rahat olmayayım benim. Dostumdu. İsteyin bir tane... Ruskini... Müslüman gibi. Ben ne kadar şimdi ha? Ha yok he yok. Ha? Mevzi prosim. Bravo. Helik. Ne yapalım? Ha kamera. Yakın gel. Ha? Mevzi prosim. Sana... Sünnet. Zeynali. Что?
sünnet. Мне? Нет, мне. А, наверное, сделали. Молодец, твоя папу. Спасибо, спасибо, мамочка. Ну, бы я в телевизор скрип чатрим, если вы сын. Буйрон, сын чатрим, шеерден, менден, масым и рыбда стрессин. Şay! Ama bu da o da peki şehirden olmasın ha, o da dilenciydi, neydi ondan yok. Her şeyden hep dilencilerim zaten. Ne dersin lan kurgasın ben? Benim şehirlerim hamısı çok alay şehirler. Benim lan ya. Bu kesin de belki mehbet dilencisi de başka şey ama indi başka diye Karabağımızda. Doğma Azerbaycan'ımızdan bahsediyor. Bu da iyi. Evet. Bakın bir daha. Aa! Buraya gel. Bak bu şehirler sen... bir dakika gel lan. Saçlarımı da elini koşumuza geliyor. Eyvallah, eyvallah. Çok sağ olun. Ben bu şehre senin stilinde bir mahnı yazmak istedim. Daha yazmayacağım. Niye? Sarkı değilim, yazacağım. İlki notlarını artık gördüm. Ha, spesifik, spesifik. Ben yetim değilim daha, senin bektin var. Sen deydin, benim bazamı öldüreceksin ha. Bilirsen ne kadar kaç hasaret lazımdı? İndi müğənni olmaq üçün bilirsən nə qədər rasxod tələb eləyir. Bax, fonoqramması var bunun, minisovkası var, səs yazma studiyasının xərcləri var. Bax, burnumu dəyişdirəcəm, burnuma sırqə taxdıracam, burnumu dəyişdirəcəm, saçlarımı rəhləyəcəm. Ha? Babşeti. Ala, minisovka. Babşeti, mini sponsor. Sponsor kimdir? Alaydı. Sponsor mi? Kurban varım sizə. Ha, tüzdi. Ha. Əmrananın biznesi əli yaxşı gətirir, ha, ha. Mənə gəldi pul xərcləyir. Mənə görəndən sonra duruyacaq. Əmin lazım da. Əgər hara gəldi pul xərcləyir, sən biraz da bizə versin, biz də yazaq da. Ha? Ha, nə olar ki, elə siz indidəndən başlayın bəstələməyə. Hər ki nədir, mən ödəyəcəm. Ha, ha, görürüm, ha, getir. Minisofka, bu da sənin sponsoru. Çox sağ ol, mənim adım Minisofka deyil, mənim adım Gül Məmməddir. Ha, git, mənim. Axırıncı gündür. Şahidən bir xahiş eləyək. Yaxşı bir sağlıq desin şeyə. Ha, nə olar? Əlbəttə. Şair, bəli, özür istəyirəm. Bəlkə bir o şeirinizlə bizi sevindirəsiniz. Çox sağ olun, mənə söz verdiyinizə görə. Buyur. İcazə versəydiniz, müğənniyə verəcəyim şeirdən bir parça söyləyərdim. Buyurun, buyurun. Buyurun, buyurun. Axsa da cismimdən damla-damla qan. Sənə qurban dedim, sənin olacağım. Düşmən sinəsinə çəkəcəyəm dağ. Azad edəcəyəm səni, Qarabağ. Mən istərdim bütün Azərbaycanımızın xeyir işlərində həmişə belə münasibət quraq. Bugün sizin bu xeyirxah işiniz Azərbaycan dilinə, folkloruna olan qayrınızın təcəssümüdür. Gəlin şey elə bu xoş gələcəyimiz amalımız, gözəl vətənimizin şəninə. Sağ ol, şair. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Sağ olun. İlahi, mən artıq xoşbəxt olmağa başlayıram. Axırıncı. Razı qaldım. Artıq gec, bəlkə yavaş-yavaş gedək. Gedək. Hə, hə, biz də gedik. Hara gedirsiniz? Axırıncı gündür. Söz veririk ki daha bir de biz araq içməyəcəyik. Tövbə. Tövbə, qardaş. Hə, yaxşı. Sağ olun. Sağ olun. Sağ olun. Gələ bil. Gedək. Sağ olun. Sağ olun. Gülə gülə, yaxşı yol. Gülə gülə. Bağışlayın. Siz de Azərbaycan dilində danışa bilirsiniz, nə də Gürcü dilində. Belə də müğənnidə olar. Anə, çəkil oyana. Çekil oyna. Dur. Sen anlatı ver. Ben hangi kez oyayım? Dur lan. Bu hanım da mühendidir. Bir okuyayım, bir okuyayım, bir oynayayım gel gelesen. Oradan bir tane kırk dur bak. Hatıba, hatıba,
Gelmişsiniz. Ha. Gözlüyüm. Sabahınız hayır. Nece yaptınız? Uşak tek. Hiçbir derdi ser olmayan uşak tek. Vatende geçirdiğim iki gün, gurbetteki yüz ile de. Emin Bey, senden bir söz soruşum. Buyurun. Emin Ağa nece oğlu? Ben başımla cevap veririm. Emin Ağa çok yakışı oğlu. Özü de İki institut tarif fərqlənmə diplomuyla. Bir də ki, ikimiz də dünən bir yerdə axırıncı dəfə yeyib içib arağa tövbə demişik. Xəbərim var. Sizin hər addımınızda mənim xəbərim var. Hətta mən Bakıya çatana qədər sizin aeroportdakı mənzaralarınızdan da xəbərim var. Bəlkə elə bilirdi Sevinç xanımla Pərvanə xanım təsadüfən aeroporta gəlmişdilər, hə? Sizin içki içməməyiniz, tövbə eləməyiniz məni çox sevindir. İçkidən ildə minlərlə alə dağılır. İçki hələ heç kəsə xeyir gətirmir. Qardaş qardaşa, oğul atıya düşmən kəsindir. Sizin bu hərəkətiniz, böyük kiçik yeri bilməyiniz, ən əsası sadə adamları olmağınız, başlıcası isə tövbə etməyiniz. Mənə əsas verir ki, bu günlər sizə dost sözünün əvəzinə qardaşlarım deyil. Siz mənim əziz qardaşlarımız. Çox sağ ol, qardaş, çox sağ ol. Sağ olun, minnətdarım. Sizin kimi adamla çin-çinə işləmək bizim üçün böyük fəxr olar. Əmin ağa, Əmin Qasımın öz şirkəti var, öz işlərini düzüb qoşacaq. Sən bu gündən mənim Azərbaycandakı şirkətimə başçılıq edəcəksən. Mən? Bacararsan. Necə bilirsin? Əlbəttə bacarım. Məsləhət deyil. Məsləhət. Çox gözəl. Ərzəni yazarsın. Xoş gəl. Mənim etibar elədiyim adamlar sözə, gördükləri işə vicdanla yanaşmırlarsa, mən onların üzünü belə görmək istəmirəm. Ona görə də şirkətə heç getmək istəmirəm. Onların danışacaqları yalanı eşitmək belə istəmirəm. Onsuz da onların danışacağının heç bir əhmət olmayacaq. Ona görə də mən düşünürəm ki, bugündən bütün səlahiyyətləri sənə verir. Necə bilirsən? Bacarar? Bacarar da sözdür, əlbəttə ki gələr. Çox yaxşı. Ərzəni yazarsan, mən sabah gedib çatan kimi sənin əmrini verəcəyim. Birisi gündən fəaliyyətə başlayarsan və hər gün görəcəyin işlər barədə mənə məlumat verərsən. Baş gəl, hər oldu. İndi isə mən gedim, biraz şəhəri gəzim. Can başla, hər şeyin yerini yetirməyə hazırıq. Amma bir xahişimiz var. Mümkünsə bu sizin gəlib getməyinizin şərəfinə bir balaca yığınca xüsusat bir şey. Beşçiyə dəqiqə mümkünsə bizdən əyləşərdir. Ne olar, böyük məmuniyyətlə. Əbəbas müəllim, bir xahişimiz də var. Buyur. Siz axı böyüksünüz. Deyirəm, bəlkə Ağobbanı bağışlayasınız. Ha. Onu da dəvət eləyək gəlsin. Eğer sən bağışlayırsansa daha mən nə deyə bilərəm. Buyur, dəvət elə. Başlayın. Buyurun. Buyurun. Haa, salam aleyküm. Salam aleyküm. Sizi görməyəmə çox şadam. Əl Abbas Məlimə hanımı siz tanıyırsınız, Pərvanə hanımı siz tanıyırsınız. Alapa! Haydi. Dədiş, bir səhv eləmişəm, keçin günahımla. Bir də təkrar eləmərəm. Allah bağışlasın. Belə, əziz dostlar, mən istəyirəm biz bu badəni bu məclisdə içməyən insanlar ki var, onların sağlığına qaldırım. Eləcə də onların şəxsində bütün xalqımızın sağlığına. Mən arzu edirəm ki, biz tezliklə düşmən tapdağı altında olan Qarabağımızı azad eləyək. Düşmən sinəsinə çəkəcəyik dağ, azad edəcəyik səni, Qarabağ! Dayanıb zəngərdən baxıram sənə, Qarabağ, Qarabağ. Düşmələrsə çəkib səninlə mənə,
dizlerim gülünüp gelme. Yüreğim, gözlerim gülünüp gelme. Düşmen sinesine çekeceğim dağ. Azat edeceğim seni Karabağ. Düşmen sinesine çekeceğim dağ. Azat edeceğim seni Karabağ.
Cumhuriyetin ad günüdür. Ve bu münasibetle bütün İravan Tiyatrının kollektivi, maestro Cavanşir müəllim, Loğman müəllim, Samakanın rejissoru, mən və siz yığışıb təbrik edirik. Uğurlu olsun. Mən bura gəldiyinizə görə hamınıza öz minnətdarlığımı bildirirəm. Sizlərlə biz vidalanırıq, sizlərlə biz xoşbəxt özümüz sayırıq. Çünki biz yaradıcı insanlarıq. Bizim əsas məqsədimiz dövlətçimizin qurumunun bərpasını və torpalarımızın azad olub geri qaytarılmasını təmin etməkdir. Bunun da əsasən söz qüdrətə malik olan insanlar edirlər. Mən həmişə çalışacağım ki, gələcəkdə yazılan əsərlərimdə əsasən dövlətçiliyimizin daha da güclənməsi, məqsədimizin torpalarımızın daha da azad olunmasına yönəldirək. Mən bugünkü tamaşanın qoyulmasında İravan Azərbaycan Dövlət Dram Teatrının direktoru İftixar müəllimə, rejissoru Loğman Kərimova və bütün aktyorlara öz təyinə təşəkkürümü, minnətdarlığımı bildirirəm. Sizlərin sayənizdə bu gözəl əsər ərsəyə gəldi və minnətdaram ki, daha bundan da sonra mən sizə gözəl əsərlər təqdim edəcəyəm. İnşallah gələn il, gələn mart ayına qədər yeni bir əsər sizə təqdim olunacaq. Cavanşir müəllimin bir. Öpürəm sizi, bağıram başlayın. Sizlərə can sağlığı. Halınıza sür əmanını alıyorum. Sağ olun.